Salam əziz soydaşlarımız. Mən bu dəfə yetim gürcü barəsində sizə danışmaq istəyirəm. Qədim Tiflisin qədəmliyində, qədim Tiflisin qədimliyində saza sözə həmişə qiymət qoyulub. Qədim Tiflisdə musiqinin öz xüsusiyyətləri olub. Qədim Tiflisin küçələrində, bağlarında, traktorlarda həmişə musiqi səsi gəlib. Musiqi önəmli olub. Həmin qədim Tiflisdə çox sazəndələr, xanəndələr olub. Qədim Tiflisə yaxşı bələd olan akademik Yosif Qrişaşvili həmin dövrdə yaşayan, çalıb çağıran xanəndələrin sazəndələrin adını çəkəndə ilk növbədə Şövliyə, Ağacan, İçi, Həsənkə, ən başlıcası Səttar, Allahverdi və Cəfərin adlarını çəkib. Qədim Tiflisdə Sayatunova xüsusi yer tutub, çünki o üç dildə oxuyub, çalıb, çağırıb. Elə Yosif Qrişaşvili bu Sayatunova ənələrini davam edən şəxslərin adlarını çəkəndə ilk növbədə Skandarova, Haziranın adlarını çəkib və ondan sonra da digər davamçılarının Qancıs Qareli Beçara və ən nəhayət Yetim Gürcünün adını çəkib. Göründüyü kimi Qancıs Qareli elə, yəni Gəncə Qapılı o vaxtları Qədim Tiflisdə Narınqalanın qalanın altı qapısı olub. O qapılarından biri də Gəncə Qapısı olub. Yəni Gəncə Qapısı Azərbaycan tərəfə gedən qapı olub, yol olub. Elə həmin o məhəllənin adı da Gəncə Qapısı və Gürcü Cəhkəyə Qancıs Qareli olub. Yetim Gürcü belə deyək ki, qədim Tiflisin koloritlərindən biri olub. Yetim Gürcü hər üç dildə çalıb, oxuyub, şeir qoşub, elə öz şeirlərini də özü oxuyub və onun zurnaçılar dəstəsi də olub. Deməli, qədim Tiflis musiqiçiləri kitabında Aleksi Barnov elə Yetim Gürcü haqqında məlumat verir. Deyir ki, mən necə sevməyim Tiflisi, qara çuxallar arasında böyüyən Yosif Qrişaşvilinin və Yetim Gürcünün dostu olan bir adam məyər Tiflisi sevməzmi? Yəni, bu həmin şəxs, musiqiçi, musiqi toplayan Aleksi Barnov həmişə Yetim Gürcü ilə dostluq eləyib. Onu özünə ən yaxın bir insan hesab eləyib və daha doğrusu onun pərəstişkarlarından biri olub. Hələ sağlığında Yetim Gürcünü ermənilər özlərindən çıxıb. Elə bir qayda olaraq həmişə müəyyən bir haradasa nə olanda özlərinki eləməyə çalışan bu ermənilər elə Yetim Gürcü haqqında da elə burada Tiflisdə danışırlar ki, bu da erməlidir. Elə bu barədə özünün şeirləri də var. Elə Barnova dediyi kimi ki, axı sən özün bilirsən ki, mənim şeirlərimdə mən həmişə özümün gürcü olduğumu demişəm. O şeirlərin birində hələ yazdığı kimi, mənim əslən əcdadımla gürcüyəm, Çar Vaxtanqın nəslindənəm. Çar Vaxtanq da göründüyü kimi Baqrationun nəslinə mənsub olan çarlardan biri olub. Və elə yenə bu sözümüzü sübut eləmək üçün Aleksi Barnovun xatirələrinə müraciət eləyək. O yazır ki, bir dəfə Vera bağında Xaçik Talqavu qub, sonralar o Zurnaçılar dəstəsinin başçısı olub və bir də Zubiyaşilin
uşaqları arasında mübahisə olur ki, Xaçıq Dalqavuq sübut edir ki, ermənidir. Amma Zubiyaşvilər deyirlər ki, yox, onlarla alışmıyorlar ki, gürcüdür. Və nəhət elə bu vaxtı həmin onların söhbətinə Aleksey Barnov yaxınlaşır və elə həmin bu mərkləşənlər tez onun yanına gedərək deyirlər ki, soruşurlar ki, sən onun dostusan, yetim gürcü nə millətidir? Düzü o cavab verə bilmir, çünki bu barədə, yetim gürcü barəsində heç danışmadığından onlara cavab vermir. Və nəhayət, sən demə həmin vaxtları yetim gücü başqa bir yerə gedibmiş, qaydandan sonra Aleksey Barnov deyir ki, mən ona soruşdum. O düzü incidi və məndən soruşdu ki, sən bunu soruşmursan. Mən məsələni ona tam ətraflı danışdım və sonradan Xaçıq Dalqavuqov yanına çağırdı. Və dedi ki, mən sənə hörmət elədiyimə baxmayaraq, amma hər halda sənə inciyirəm, çünki axı mən dədədən, babadan gürcüyəm, bunun şeylərində də demişəm. Mən başqa millətlərin nümayəndələrini sevirəm, amma məni başqa millətin adına yazmağa həqiqim mənədə mən onu xoşlamıram. Göründüyü kimi bu sağlığında elə özünün gürcü olduğunu qeyd edib. Bu yetim gürcü adı hardan əmələ gəlib, niyə gəlib? Bizim söhdaşlarımız arasında belə yetim gürcü haqqında yazı, pozu, belə cızma qara elənlər onun güya Bakıda adının verildiyini qeyd edir. Axı məyər ona kim onun adı olmayıb bu. Deməli, o vaxtlar Osmanlıların Gürcüstana hücumu zamanı burada onun atasını da bir neçə gürcü, ümumiyyətlə gürcüləri əsir götürüb İstanbul'a aparıblar. Orada onun atası İbrahim, deməli, oradakı olanlara, bu gürcü əsir olanlara, onlar gürcü adlandırılmış. Nəhayət İbrahim əsirlikdən xilas olur, bir təhər qaçıb gəlir, deməli, Tiflisə. Tiflisə evlənir. Onun deməli 1875-ci ildə yetim gürcü dünyaya gəlir. Yəni oğul dünyaya gəlir və onun heç kim olmadığından və öləndən sonra da yetim qalacağını irəlidən düşünən İbrahim adını yetim gürcü qoyur. Yəni rəsmi adı yetim gürcüdür. Yetim gürcü elə bir 15 yaşında olanda onun atası dünyasını dəyişir. Müəyyən bir vaxt keçəndən sonra onun anası da dünyasını dəyişir. Odur ki, Xarpov'dan kiçik bacısı ilə Hallavara köçür. Orada Mananaşvilinlərin zirzəmisində yaşamağa başlayır. Həmin vaxtlar, uşaqlıq vaxtlarında musiqi aləti, musiqiçilərin belə musiqi hazırlayan sənətkarlar yanında işləyir. Tar, Çiyanuri hazırlayır və onu da satırmış. Bundan başqa kitablar da götürüb, kitablar da satırmış. Beləliklə, həmin bu işlərlə özünü, ailəsini dolandırırmış. Yetim gürcü elə həmin vaxtlardan da şeirlər, qoşqular qoşulmuş və müəyyən yerlərdə də çıxış edilmiş. Belə ki, yetim gürcü əskərliyə, Çar Rusiyasının dövründə deməli bunu əskərliyə çağırırlar və bu əskərlikdən boyun qaçırır. Qaçandan sonra bu gedib gizlənir və çörəkçilər yanında bir müddət onlara şəhid olur və gizlənir. Nəhayət bunu yaxalayırlar və zorla hərbi qulluğa aparırlar Jitomirə. Oradan da tab gətirə bilmir və müəyyən bir yollarla qaçır. Odur ki, Odessa'ya keçir və oradan da sonra Batum'a və nəhət Bakıya keçir. O, burada da deməli, fəhlə təşkilatlarında fəal iştirak edir. Demək ki, onun bayrağı da olub, bayrağının adında da yazıb ki, sevinirəm, amma inanmıram. Və nəhət burada da həmin çıxışlarda fəal iştirak etdiklərinə görə də yenə onu yaxalayırlar və həbs edirlər. Deməli, Polşanın o vaxtları Volun quberniyasındakı Dubno həbsxanasına salırlar.
Beləliklə, deməli, bir müddət yetim Gürcü həbsxanada qalır. Və nəhayət 1916-cı ildə onu Tiflisə gəlməsinə icazə verirlər. Onun belə bir məşhur bir şeiri var. Salam mənim Tiflis şəhərim, sənin itkin düşmüş oğlun qayıtdı. Ey Gürcistanın torpağı, daşı, yeri, 12 ilin əzab keşi qayıtdı. Müqəddəs torpaq ölməz yazarlar, onların qəbrini ziyarətə gəlmişəm. Yetim Gürcü Tiflisə qayıdandan sonra Tiflis məclislərində, o vaxtlar deyirlər ki, Rigisburi, yəni növbə-növbə tavatlar, knyazlar qonaqlıq verərlərmiş. Həmin qonaqlarda sazəndələr çıxış edərlərmiş. Ümumiyyətlə, o dövrlərdə qaraçuxallar, deməli, gecələr kürün üzərində, tayaların üzərində oturaraq qarazunanın avazına sazəndələrin səsini eşidirlərmiş, kef çəkirlərmiş. Deməli, Səyətinova qoşqularını müvafiqlərdən istifadə edilərmiş, daha gürcü olması üçün təşbihlərə tez-tez müraciət edilərmiş. Tiflisdə ən çox onun şeyləri elə Tiflisə aiddir. Deyir ki, mən sənin üçün o qədər şey yazaram ki, bütün yer üzünü örtər. Gördün ki, nə gözəl mübaliğəli şəkildə yazılıb. Deməli, yetim Gürcü məclislərə dəvət edərlərmiş, orada öz şeyləri bədahətən deyərmiş və zurnaçıların müşayiəti ilə. Deməli, qoşqularını elə gözəl, həmin surfaya elə gözəl dua verərmiş ki, demək olar ki, artıq tamadaya həmin süfrədə söz qalmamış. Elə həmin onun bir şeirini mən sizə oxuyum. Bizim tamada sağ olsun, yaxşı bir kef keçirək, bu dünyadan gedəsik, vaxt var ikən şənlənək, ömrümüzün hər anını şad yanılıqla keçirək, şərəbla ağlını itirəni süfrəmizə yaxın qoymayaq, dostu dar gündə tapaq, kömək olaq, dayaq olaq, valideynlərə hörmət edək, yoldaşlardan ayrılmayaq, uşaqlara bilik verək, heyvan kimi böyütməyək, kef məclisi olanda yetim gücünü də çağırın. Bunu mən sətir tərcüm eləmişəm. Deməli, yetim Gürcü soyadı olub Dabğişvili, yəni Dabbaq oğlu. O vaxtları qədim Tiflisdə peşəkarların adınla nəsillər davamı etdirilirmiş. Yəni Xarazaşvili, Dalakışvili, Mikedluri, Mikedlişvili, Xabazi, yəni çörəkçi, yəni bunun adını Durqrişvili, çox uzatmaq olar. Elə də həmin yetim gürcü də deməli əcdadları olub Dabbaq aşılayan. O vaxtlar qədim Tiflisdə elə indiki belə bəzəli hamamın yanından çay axırmış. Belə kiçik çay. Həmin çay istiymiş, yəni o qaynar bulaqlardan çıxan su axıb gəlib körə qovşanda o kürün o hissəsində, indiki körpünün yaxınlığında dabbaxana olub. Böyük bir dabbaxana, orada dəri aşlanırmış. Yəni bunun soyadının Dabbaq adının olduğunu sizə dedim. Yetim Gürcü hələ deməli ilk dəfə onun şeirlərini Aleksey Barnov toplayıb. Deməli, Aleksey Barnov o vaxtları yetim gürcünün indi Vera bağında su nasosu deyilən yerdə onun kiçik bir otağı varmış. Həmin o otağa yazışlar gəlmiş. Daha doğrusu ən çox Galaktion Tabizi gəlirmiş. Elə Aleksey Barnovun da özü gəlirmiş. Bir vaxt deyilənə görə bu, sən demə, Yaşar İttifaqına bir ərizə yazıb, ərizəni də nəzmlə yazıb ki, yetim gürcüyü də niyə götürmürsünüz Yaşar sizin öz sıranıza. Və nəhət Aleksey Barnovun zəmanəti ilə Yaşar İttifaqına onu üz götürürlər
Və hələlik, hələ bir üstəlik də onun həmin olur bir otağını Yaşat Vakfı tərəfindən təmir olunur və ona bir hədiyə edilir. Sonradan elə olur ki, Aleksey Barinov bir dəfə xəstələnəndə deyir ki, yəni ürəyi çox acıyır və deyir ki, Aleksey Barinov da xəstələndi. Şeirin axırında deyir ki, Aleksey Barinov da xəstələndi. İndi mənim kimim qaldı? Deməli, yetim gürcü hələ deməli ilk dəfə onun ilk kitabını deməli Aleksey Barinovda toplayıb onun deməli ilk Arno Tevzazci ilk dəfə onun 28-ci ildə onun seçilmiş əsərlərini nəşr etdirib. Sonradan 69-cu ildə Carlo Calazzi onun redaktorluğu ilə Barinov'un Aleksey Barinov tərəfindən toplanan deməli onun redaktorluğu ilə 69-cu ildə nəşr olunur. Həmin vaxt deməli 30-a yaxın Carlo Calazzi onun şeirləri arasında ona aid olmadığını, dəst xətti olmadığından onu çıxardır. İndi onun müəyyən əl yazmaları Georgi Leonizi adına Gürcü Ədəbiyyatı Muzeyində saxlanır. Mən o muzeydə oldum. Deməli, onun əl yazmalarına maraqlandım. Onun əl deməli şeirləri Gürcü dilində də, Azərbaycan dilində də, amma Gürcü hərflərlə yazılıb. Amma orada mən deməli bir neçəsinin tamamilə ona aid olmadığını da şahid oldum. Çünki şeirlərin axırında tapşırmasında Kiçik Nova və başqa-başqa şairlərin adları da var idi. Demək, belə çıxır ki, onun məsələ müəyyən şeyləri qarışdırıblar o vaxtları. Kimlərsə köçürüb, özə xətlər də çox çətinliklə oxunur. Yəni, onun tam şeiri 69-cu ildə çap olub. Yetim gücünün ən uğurlu əsərindən biri Anna bacı, yəni daha qısa formada Ana bacı poemasıdır. Ana bacı poeması elə Yosif Grişaşvilinin yazdığına görə, yəni həmin o əsərin qəhrəmanı Anna bacını soydaşlarımız tərəfindən əzizləndiyinə görə Ana bacı adlanır. Elə bu əsərin qəhrəmanı da adı da belədir. İgid qadın Anna bacı. Anna bacı deməli yazanda belə yetim gücündə özə deyir ki, Anna bacını yazanda oxucular sevindi. Yəni doğrudan da həmin o poema belə o dövrdə oxucular tərəfindən çox rəğbətlə qarşılanmışdı. Həmin deməli onun yazılış forması, xalq arasında o vaxtları Anna bacı haqqında bir çox rəvayətlər mövcud idi. Bunu yetim gürcü ustalıqla nəzmə çəkib gözəl bir poema yazıb. Deməli, təkkənin 16 hecalı formasından istifadə edib. Bunun deməli öncə dahi şair, gürcü şairi Şotar Ustavelin Pələng Dərisi poemasında var belə bir təkkənin forması. 16 heca, yəni qəzəldə götürək ki, hər ikinci misra bir-birinə uyğun gəldiyindən, yəni belə bir forma gedir. Amma burada demək olar ki, 16 sətrin hamısı axırı bir qutarır. Yetim gürcü o qədər talan istedatlı, o qədər belə deyək ki, fitri istedad malik idi ki, təhkənin daha doğrusu bu formasının daha da geniş şəkildə özünə məxsus xallarını vurub, deməli, həmin 20 bənd, 21 bənd, bəzi 27, hətta 40 sətri axırını eyni bir qafiyə ilə bitirib. Ana bacının deməli o vaxtları Asureti dərəsinin sol tərəfində Borbolo, indiki Borbolo kəndinin cənubunda Muxat kəndi olub. Deməli o kəndə gəlin, Tiflisdən gəlin, 16 yaşında gəlin köçürülüb, yəni rəvayətin bir rəvayətə görə. Orada həmin deməli gəlin köçəndə həmin ailədə 7 gəlin də olub. Deməli bu həmin gəlinlər bərabər müəyyən əzablara qatlaşıblar. Bir dəfə
deməli buğa öz kəndirini qırıb camışları ürküdür. Və camışları ürküdəndə də bu gəlinlər inəyi sağa bilmirlər. Odur ki ana bacı bunu görür və buğanı buynuzlarından tutub tulamaz deyir. Bunu qaynanası görür. Və sonradan oğluna başqa cür danışır. Deyir ki, sənin yoldaşın bugün camışları sağmaqdan imtina eləyib. Odur ki, onun oğlu gəlini döyməyə başlayanda gəlin heç bir hərəkət eləmir və yəni öz ərinin üzünə ağ olmuyor. Bunu qaynana görür və oğluna deyir ki, oğul mən gəlinimi sınayırdım. Çox qeyrətli gəlindir. Gəlib gəlinin başını sığılır. Mən bala, mən çox sağ ol üzüm ağ olsun ki, sən mənim oğluma əl qaldırmadın. Yəni bu bir rəvayətin biridir. Sonra bir başqa bir rəvayətdə deməli bu ailəyə gəlin olan 2 ildən sonra onlar qudası ilə çıxınətə gedirlər. Sən demə həmin vaxtlar bu deməli evdə olan qız gəlinlər zoğal yığmağa gedirlər. Zoğal yığanda meşədə bir ayı rast gəlir və odur ki bu ayın bunlar gəlinlər qızlar qorxur amma ana bacı ayının üstünə cümbür və ayını göyə qaldırıb yerə vurur. Yerə vuranda bu zaman Tevdori ovçu özünü yetirir və Tevdori ovçunun qılıncını çəkir, ana bacı həmin ayını öldürür. O vaxtdan həmin bu hadisə deməli başqa yerə yayılır və ana bacıya afərinlər deyirlər. Beləliklə el arasında ana bacının qəhrəmanlığı fərasət barəsində danışmağa başlayırlar. Başqa bir rəvayətdə deməli atası evinə tiflisə gələndə həyətdə el olur ki camış bayıra çıxır. Və bu tez deməli xalqı cəmaatı teyir. 2 camış imiş. Odur ki həm pəncərədən görmüş bunu ana bacı tez bayıra çıxır. Həmin qız gəlinləri töhmətdən deyir ki, bu boyda adam, siz bu boyda cəhamat, 2 dənə camışın əlində zəll olub. O camışın birini boynuna tutub, sütününü əyərək yerə vurur. O birisini də həmin o hala salır. Odur ki, cəhamat yığılır, olana kömək edirlər, həmin deməli, camışların ayaqlarını bağlayırlar. Bundan sonra demək ki, belə deyək ki, yəni ana bacının şöhrəti yayılır. Odur ki bir vaxtı qeyrət çıxı belə deyirlər. Deməli tədbirə gedir o bayrama xristiyan bayramıdır. Orada deməli başqa-başqa kəndlərdən gəlib orada həmin bayramda güləşirlərmiş. Elə olur ki muxat da olub bu muxat. Elə olur ki muxatlı Simonu Teletti Georgi yıxır. Teletinin qabağına çıxa bilmir. Odur ki deməli Teletti qalib kimi elan oluna bilərdi. Bunu görən ana bacı rəvayətə görə atası qaynanasının ərinə genişmir amma poemada yetim gürcü çox gözəl yazıb və ərinə qaynanasından icazə alır. Və ortaya çıxır, həmin deməli onunla qurşaq tutur. Həmin deməli qalib gəlir, muxatdır, muxat kəndi qalib kimi elan olunur. Bunu işdən Dederaşvili, belə Geo Dederaşvili adı bir pəhləvan, Tiflis pəhləvanı, onu dəli xaçına yarışa çağırır. Odur ki, deməli qaynatasını ərinlə götürüb xaçına yola düşürlər. Polisiyona və yolda o vaxtlar qaçaqlar varmış, elə poemada da var, qaçaq bayram. Qaçaq bayram 8 nəfər öz dəstəsindən bunların Xram çayının yanında qavaqlarını kəsir və deməli onun qaynatasını öldürür, qaynını da, qaynı da orada imiş, qaynını da yaralayır. Odur ki,
Bu deməli və anabacıya da əl atıb öpmək istəyirmiş. Odur ki, anabacı bunu belə yaxın qoymayıb və qurşaq tutub yerə vurub xəncərlə onu öldürür. Və dəstəsini də axırına çıxır. Atını da alır. Deməli, qaynatasını atın üstünə bağlayır. Qaynını da yarasını sarıyır və bunu atla kəndə göndərir. Özü bayramın atına minir. Deməli, düz gedir həmin Siona yarışa. Sən demə, Cəhamat da onu gözləyirmiş və burada da deməli, musiqi çalınır. Bunlar belə cəngi çalınır. Bunlar quşaq tuturlar. Odur ki, həmin məşhur pəhləvan Dərəşvirini göyə qaldırıb yerə vurur və burundan qan açırır. Deyilənə görə 3 gündən sonra həmin pəhləvan dünyasını dəyişir. Deməli, bunun hamısının, rəvayətlərin hamısının, yayılan rəvayətlər Korizen kitabında da var, oradan gürcü qadınları, həmin orada bu rəvayətlər var. Qadın get-gedə məşhurlaşır və bu məşhur, deməli, bunu poemada da bunun gözəl verib, həmin o rəvayətləri poetik şəkildə oxucuya yetim gücü çatdıra bilib. Deməli, indi də həmin o kənddə Bacıyaşvillər nəsili var. Həmin o, onlardan deməli, yaşlı Aleksi Bacıyaşvili həmin onun nəslindən olduğunu qeyd edir. Deməli, onu həmin kənddə sonra belə bir rəvayət də var. Axırı son rəvayətdir ki, bir vaxtlar bunun evinə atası gəlin olduğu yerə qonaq gəlirlər. Və buna deməli, xörəyinə zəhər qatırlar. Odur ki, sürfə arxasında oturan anabacı özünü yaxşı hiss eləmir, deyir ki, məni bağışlayın, mən başqa otağa keçəcəm. Və odur ki, dünyasını dəyişir. Və onu həmin o kənddə dəfn edirlər. O kənddə də 3 daş gətirirlər onun qəbrinin üstündə. O daşda deyilənə görə onun əksi də olub və daşlarda o sorular o əks dəyişirilib. İndi həmin kənddə, Muxat kəndində Bacıyaşvillər var. Deməli, o həmin bayaq da qeyd elədim ki, Aleksey Bacıyaşvilinin qeyd elədiyinə görə deməli, bir vaxt elə olur ki, o kənddən Azərbaycanın soydaşlarımızın yaşadığı Bonusdakı Qoşa Kilsə kəndinə gedirlər. Eşidirlər ki, deməli, Muxat kəndindəndir, Bacıyaşvillərdəndir. Onlara böyük hörmət, izzət göstərirlər. Yəni, bu, deməli, yetim görücü, belə deyək ki, yəni, bu poemadan da başqa, yəni, təbən şeirlər deyirmiş, belə şeirləri də gözəl avalıdan özü söylürmüş. Sonradan özü də zurnaçlardan ibarət dəstəsi olub və, deməli, nəhayət 65 yaşında yetim gücü dünyasını dəyişib. Deməli, onun düz Hallavardan Vaqif qəbristanlığına kimi Cəhamat öz çiyinlərində aparıb və şeylərin birində var ki, mən tək qaldım axırda öz yapıncımla. Şeirinin birində belə bir ifadəsi var. Odur ki, onun qəbrinin üstünə də yapıncı qoyurlar. Yetim Gürcünün, deməli, bu yaxınlarda Sayatnova'nın yalnız Azərbaycan dilində şeirləri, Ailə kitabxanası rubrikasından, bunun isə bütün şeirlərin külliyyatı həmin kitabda dərc olunub. Bir dəfə fikrimin sonunda onu demək istəyirəm ki, Yetim Gürcü bizim üçün də əzizdir. Bütün şeirlərində Azərbaycan sözlərini çox işlədib, Azərbaycanlara qarşı böyük hörməti olub. Bir maraqlı bir məqamı da sizə çatdırmaq istəyirəm ki, şeirlərin birində deyir ki, gərək dost kimi yaşaya Qriqul İvani Aliyə, yəni Əli. Deməli, bunun atasının adı Qriqul olub. Amma qədim Tiflisdə bu Qriqul, Qriqul da kimi ifadə olunurmuş. Odur ki, yəni İvani, Qriqul, Gürcü, İvani, Aliyə, yəni burada heç üç xalqın dostluğunu deyib, heç də məsələ ermənilərdən
söhbət açmayıb. 20 sonunda yetim gürcü, qədim Tiflisin koloriti olan yetim gürcü bizim üçün də əzizdir. Bizi sevib, biz də onu sevməliyik.